Nə lazımdır dediyiniz kimi, bir qadının hamilə qalması üçün boru açıq olmalıdır. Və uşaqlıq. Uşaqlıq bilirsiniz ki, 9 ay uşağı daşıyan bir belə deyək də, ev funksiyasını yerinə yetirir. Ona görə sağlam bir uşaqlıq olmalıdır. Uşaqlıqda problemlər nə ola bilər? Anadan gəlmə və qazanılmış. Anadan gəlmə problemlər, məsələn, dərin iki buynuzlu uşaqlıq. Minimal yox, dərin. Bu arada iki buynuzlu uşaqlıq üstündə çox biraz durmaq istəyirəm. Niyə? İki buynuzlu uşaqlıq deyən kimi qadınlar həmən təşvişə düşür. Həmən əməliyyat mı lazımdır? Özü ki, bəzi cərrahlar iki buynuzlu uşaqlıq deyəndə birinci olaraq əməliyyata tərcih edirlər, amma artıq bu araşdırmalara görə iki buynuzlu uşaqlıqda əməliyyat birinci göstəriş deyil. Çünki çox həddən artıq dərin olmayan, uşaqlığı həddən artıq deformasiya etməyən iki buynuzlu uşaqlıqlarda normal hamiləlik olur, vaxtında doğuş da olur, bir problem olmadan uşaq dünyaya gəlir. Amma burada biraz hamiləlik yönətmək lazımdır. Nə açıdan? Uşaqlıq boyunu kontrol altında tutmalıdır, sürətli hamiləlik normal kontrollarına gəlməlidir. Əgər burada uşaqlıq boyunda qısalma varsa, dikiş qoyulmalıdır. Lazımdırsa progesteron müalicəsi verilməlidir ki, hamiləlik son həftələrə qədər gətirib çıxarılsın. Dediyimiz kimi, iki buynuzlu uşaqlıqdan qorxmaq lazım deyil. Digər tərəfdən tək buynuzlu uşaqlıq ola bilər. Uşaqlığın içində arakəsmə pərdə ola bilər. Bu pərdə də önəmlidir, çünki pərdə düzəldilə bilər. Əgər o pərdə aşkar olunarsa, histeroskopiya ilə düzəldilə bilər. Uşaqlığın içində uşaqlıq boşluğunu deformasiya edən miyom ola bilər. Əgər uşaqlıq boşluğunu deformasiya edirsə, o miyomda əməliyyat olmalıdır. Uşaqlığın içində iri poliplər ola bilər, özəlliklə dölün implanta olunan yerlər var uşaqlıqda, arxa divarda və ya fundusda varsa mütləq bu poliplər götürülməlidir ki, hamiləliyə engel olmasın. Və ya daha öncə keçirilmiş abortlara bağlı, daha öncə keçirilmiş infeksiyaya bağlı endometrial yapışmalar. O ki, deyirlər, endometrium qalınlaşmır, endometrium nazikdir. Məhz bu yapışmalara bağlı endometrial qalınlaşma olmaya bilər və bu da sonsuzluğa gətirib çıxara bilər.